Çünki Əminə xanım, inanırsınız numerologiyaya? Əvvəla salamlayıram bütün tamaşaçılarını. Görəsən, hansı rəqəm altında belə doğulub, belə gözəl könül? Can, çox sağ olun, təşəkkür edirəm. Sevə-sevə gəldim. Çox sağ olun. Xeyirli uğurlu olsun öncəliklə, uzun ömürlü olsun. Və mən sizin verilişlərinizi izləmişəm və tək ki, Azərbaycan kanallarında sizin kimi səlis danışa biləcək, sizin kimi hər, belə deyim də, o damarı tutan deyirlər, o hər aparıcıda həqiqətən... Hər mövzudan, Allah aşı olan. Aparıcı var ki, sual verir, səni cavab verməmiş, özü cavab verir ya da başqa şeydən danışır, fikir ayrı yerdə olur. Bunu öncəlik istədim sizə deyim. Və nömrələrə inanıram əslində. Bəzən olub ki, məsələn, mənim o deyirlər ki, 13 rəqəm dəhnəsdir, nəmnədir, amma mənə o qədər düşür. Düzün desəm, mən sevirəm onu. Mən də sevirəm, çünki biz ilk dəfə, biz həmişə kirayədə yəni qalırdıq, mən tələbə vaxtından danışıram. Onda bizə ev düşdü də, onun rəqəmi 13 idi. Mama dedi ki, deyirlər 13 nəsdir, bəlkə bunu almayaq, bəlkə o bir sevir. Deyim, yox, bu ev mənim xoşuma gəlir, o qədər uğurlu gəldi o ev. O qədər bir otağı idi, amma mənim üçün o evin əvvə, hələ də oradan keçəndə baxar, deyirəm, mən bura niyə satdım. Xatirələr qədər. Çox mən. Niyə satdınız? Başqa evimizi böyütdü ona görə. Bəs satandan sonra bir dəyişiklik oldu mu? Yox, bu bir evimizdə uğurlu gəldi, amma onun nəsə çox mənə uğur gətirdi o ev. Həqiqətən, həm sənətimdə muğam müsabiqəsində keçdim, universiteti bitirdim, magistra qəbul oldum. Yəni, o evdə mənim çox uğurlarım oldu. Ona görə o 13 rəqəmi niyə görə deyirlər pisdi, mənə şəxsən uğur gətirdi. Həftən hansı günü daha uğurlu günü? Valla həftən onu sınamamışam sözündüzü. Məsələn, mən son vaxtlar öyrəndim ki, bir həyatında müəyyən hadisələr baş verdi və mən bildim ki, mənə bir rəqəmə düşürmüş. Amma əvvəl ona, bəli, mən ona fikir verməmişdim. Məsələn, olur deyirlər ki, tək rəqəmdir, nədir, nədir, amma mən tək rəqəmlərin mənə düşdüyünü daha çox inandıram. Tək rəqəmlər. Mənim atam deyiləydi, ömür boyu cüt olmasın, cüt heç nə eşitməsin. Tək səbirdə. Tək səbir. Mən sınamıram elə şeyləri. Keçən dəfə deyirdim, dayanır ki, çıxmur evdən. Asqırırdım bir dəfə, qorxurdum, ikinci dəfə də gəlirdi də. İki dəfə asqıranızı, yalanan üç dəfə asqırırdı ki, deyəcək niyə elə oldu.